Star Life'da bu hafta. Ben Ece Seçkin. Ben Erdem Kınay. Ben Merve Özbey. Star Life'a sevgilerle. Muhteşem bir konserle buluşmak üzere. Götürebildiğiniz kadar çok selam götür benden, olur mu? Ramal İsrafilov'un başına iş geldi. Bu defa mende alınmadı. Hem de rəqibət ciddi yanaşmalıdır yani. Keçdi ki, sənim de yani ki. Rəhimdən sert açıqlama. Mən onunla duet oxumaq istəmirəm. Mənim dalımca danışmayın. Ha! Könül Xasıyeva təkliyindən danışdı. İkinci məni hardan tapım? Allah məni bir dənə yaradı.